Dostlar, indi hal-hazırda sizə baxın, Atega'dan başqa Atega'ya maşınıza mindirmək lazımdır, onu göstərirəm. Diqqətlə videolara baxın. Baxın, indi bu maşının qalxanından istifadə edib. Bu maşın çıxacaq babura, babunun vasitəsi ilə. Baxın dostlar, indi qabağı burada olacaq. Arxasında bu daldala verəcək bunun altına, ikisini belə qalxacaqlar. Sonra daldala verib birləşəcək və içəriyə. Baxın, artıq dal buradadır, qabaq da buradadır. Atego'nun gücü çatmadı deyə avtovozla, baxın, qalxızırıq, qoyacaq bunun içinə. So, girir bunun içinə. So, X5'imiz artıq bunun içində dostlar. So, dostlar, X5 Atego'nun içində. Belə videolar